İran neftinə ABŞ sanksiyaları tətbiq olunub. Bizim məqsədimiz İran rejiminin zorakı və sabitsizliyi pozan əməllərini maliyyələşdirmək üçün istifadə etdiyi gəlirlərini kəsməkdir. Bu addım ABŞ-ın may ayında birtərəfli olaraq İran nüvə razılığından geri çəkilməsindən sonra atılıb. Lakin İran nefti alan hər kəs cəzalandırılmayacaq. İranın 12 ən böyük neft müştərilərindən 8-inə istisnalar verilib. Bu ölkələrin hər biri son 6 ayda İranın xam neftinin alışını əhəmiyyətli dərəcədə azaldıb. Trump administrasiyasının istisnaları onu göstərir ki, ABŞ İranın neft ixracını birdən-birə sıfıra indirə bilməz. Bunun səbəblərindən biri də İranın nüvə razılığını dəstəkləyən Avropa Birliyidir. Vaşinqton ümid edir ki, qlobal enerji nəhəngləri ABŞ sanksiyalarını pozmağa cəhd etməyəcək. Enerji sahəsindəki böyük Avropa şirkətləri, avtomobil sahəsində də Renault, ABŞ-da çox iş görür. Şirkət olaraq da onlar İrana açıq maliyyə kanalı qaldığı təqdirdə belə ABŞ sanksiyalarını pozmaq riskini almaq istəməzlər. Qonşu Əfqanistan kimi digər ölkələrdə isə bir çoxları ABŞ-ın bu addımının onlar üçün nə demək olduğunu anlamağa çalışır. Adətən sanksiyaların Əfqanistan iqtisadiyyatına böyük təsir olur. Bu malların qiymətlərinə təsir göstərəcək, İrandan idxal prosesini uzadacaq. Bu arada isə İran hələ ki nüvə razılığına əməl etməyə davam edir. Lakin Tehran həmçinin ABŞ-ın iqtisadi müharibəsini məğlub edəcəyini vəd edir.